الله يا الله، الله سبحان الله، الله يا الله، الله حمدا لله، بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، وصلى الله على سيدنا محمد وآله الطاهرين. سلام hörmətli tələbələr, hər vaxtınız xeyir olsun. Ötən dərsimizdə biz İslam bankının icra sistemindən yaxud hansı müqavilələrdən istifadə etməlidir ki, bu riba problemindən uzaqlaşsın, bir sıra təkliflər barədə söhbət etdik, bir sıra yollar barədə söhbət etdik və o bu idi ki, vəkil olur. Yəni, bank vəkildir, müştərinin vəkilidir, yəni pul qoyan şəxsin vəkilidir, depozit qoyan şəxsin vəkilidir, ümumi vəkillikdir və müəyyən layihələrə, müəyyən projelərə pulu verir pul sahibinin tərəfindən. O da qazanır. Orada olan projede olan qazancı, bəli, bu müxtəlif yollarla verə bilir bunu. Təsəvvür edin ki, cüalə yolu ilə verə bilir və s. müqavilələr yolu ilə verə bilir. Bəzən müzaribə yolu ilə verə bilir ki, geçsin, ticaret etsin. Və oradan olan qazancı, yəni nümayəndənin qazandığı, əsl pul sahibinindir. Pul sahibinə çatdırdıqdan sonra öz pulunu kəsr edir. Ona verməmiş, öz nümayəndəlik və vəkillik haqqını kəsr edir. Vəkillik yolu ilə qazanc edir. Vəkillik yolu ilə qazanc edir. Nəticədə bir cümlədə dedik ki, biz bu rəbəvi bankları İslami banklara çevirmək üçün kredit məfhumunu, kredit müqaviləsini aradan götürmək lazımdır. Vəkalət yolu ilə bu işi görə bilərik. Bu vəkalətin kənarında, bu vəkaləti belə deyək, bir yolu da budur ki, vəkaləti biz müşarikətlə dəyişək. Vəkil deyil, şərikdir. Vəkil deyil, şərikdir. Məsələn, nə kimi? Bank həqiqətdə arada şəriklik işini görür. Bankın işi şərikliyidir. Cəmaatdan pulunu alır şərik ünvanı ilə. Cəmaatla şərikdir. Və qatır öz puluna. Və burada başqalarının puluna, birlikdə onu da qatır başqalarının puluna. Yəni, bir də üç şərik burada işləyirlər. Üç şərik burada işləyirlər. Həm bankın pulu olur, həm bu şəxslərin, cəmaatın iki tərəfin pul qoyanın və pul istəyənin şəxsin. Bu zaman gələk şərikliyikdə o pul istəyən şəxsin də özünün pulu olsun ki, bu pul onlara qarışsın və birlikdə işləsinlər. Misal üçün, üç şərik şəkilində işləsin. Bunun da heç bir eybi işqalı yoxdur. Və bunların kənarını inşallah daha ətraflı bu şəkildə danışarıq. Yəni, şəriklik müqaviləsi ilə bank problemi aradan apara bilir. Bunların kənarında bankın bir sıra səmərəli işləri də vardır ki, onunla da, yəni bəs əsl kredit bəhsini biz böyük bir hissəsini müşarikət əqdi ilə, yaxud vəkalət və vəkillik əqdi ilə, müqaviləsi ilə aradan aparırıq. Və bir qismini də hətta biz bir sıra caiz əməliyyatlarla aradan apara bilərik. Misal üçün, kiçik işlərdə biz leasing əməliyyatlarından istifadə edə bilərik. Məsələn, bank ev krediti verir, elə deyilmi? Maşın krediti verir, elə deyilmi? Bu maşın kreditini, ev kreditini leasing əməliyyatı ilə, ki, bunu icarə beşərti təmlik də deyirlər, təmlik sahibkarlığa və mülkiyyətinə vermək şərti ilə olan icarə deməkdir leasing. Bir icarədir ki, sonda icarə pulu bitdikdən sonra onun sahibkarlığını imzalayır. Bu yolla da edə bilərik. Misal üçün, siz gəlirsiniz bankdan, misal deyirəm, 12 min manata, belə deyək də, bankdan gəlirsiniz 10 min manat kredit götürürsünüz. Yəni, bu adi banklarda deyirəm.
10.000 manat kredit götürürsünüz. Elədir. Və gedirsiniz 10 maş pulla 10.000 manatlıq maşın alırsınız. Belədir, həqiqətdə belədir. Elə düşünməyin ki, bu maşını bankdan alırsınız. Xeyr, bu işi görürsünüz, diqqət edin. Burada maşın şirkəti ilə, maşın salonu ilə sizin aranızda bir müqavilə olur. Bankla da sizin aranızda bir müqavilə olur. Siz bankdan kredit götürürsünüz. Yəni, bankdan misal üçün 10.000 manat götürürsünüz. 12.000 manat qaytarmaq şərti ilə, yəni 2.000 manat riba vermək şərti ilə. Və maşını gedib nağd olaraq 10.000 manata alırsınız. Siz elə başa düşürsünüz ki, maşını 10.000-ə, 12.000 almışsınız. Xeyr, maşını 10.000 almışsınız, 2.000 banka ribanız var. Bu belə. Bank bu işi görmür. Başqa bir iş görür. Misal üçün. Hansı işi? Bank maşını sizə öz maşını alır, birinci maşını mülkiyyətinə keçirilir. Bankın maşınları olur özünün. Sonra onu sizə icarəyə verir. Verir icarəyə hər bir ayı 1000 manata. Hər bir ayı 1000 manata. Bu şərtlə ki, ilin sonunda, yəni 12 ayın sonunda siz vaxtı-vaxtında pulları ödəsəniz, bu icarə pulu, hər ayın icarə pulunu ödəsəniz, sonda yazacaq bunu sizin adınıza. Yazacaq bunu sizin adınıza. Maşın olacaq sizin. Bank burada bir il ərzində nə qədər qazandı? Bir il ərzində 2.000 qazandı. Nə üçün? Çünki maşın salonundan, maşın fabrikindən, maşın zavodundan, maşın şirkətindən 10.000 almışdı. İcarəyə verdisi 12.000-ə bir il ərzində bunu qazandı sizdən. Və bankın burada faydaları var. 6 aydan sonra siz pulu verə bilmirsiniz, belə olan halda icarəni pozur. İcarəni pozur, 6.000 manat qazanıb maşın da əlindədir. Heç bir şəri işqalda yoxdur. Siz mənim evimdə oturmuşsunuz 6 ay, 6 aydan sonra pulunu verə bilmirsiniz. Sadəcə olaraq bu icarə ilə normal icarələrin fərqi buradadır ki, normal icarələrdə ola bilsin ki, 1000 manat olmasın. Bunun ayı 300 manat, 500 manat olsun. Amma bu üzərinə o qədər çox çəkir ki, zərər etməsin. Amma sənin də işin düzəlir burada. Bir yolu budur. Yaxud ev. Ev də bu cürdür. Misal üçün, ev kreditləri alırsınız. Siz deyək ki, 50.000 manat ev krediti alırsınız. Banka ödəyirsiniz onu sonradan 60.000 manat. Bank onu əvvəlcədən 50.000 manatlıq, belə deyək, sizə kredit deyil, evi özü 50.000 manata alır, verir sizə icarəyə 60.000 manata. 60 bölür ayları, 60.000 manata sizə icarəyə verir, icarəyə bölür, aylıqlara bölür. 60.000 manat belə ki, o bütün aylıqlar, illiklər bitdikdən sonra 60.000 manat 60.000 bitməlidir. Əgər verə bilsəniz, sonda şərt qoyur, yəni müqavilədə şərt qoyur. Yəni bunun da icra zaminliyi var. Yəni sonda bunu edə bilməz verməsi. Məhkəmə onu məcbur vadar etməlidir, məcbur etməlidir verməyə. Sonda sizin adınıza vurmalıdır. O şərt qoyubdur ki, vaxtında pulunuzu ödəsəniz, sonda bu ev sizindir. Və onda rəsmi sizin adınıza keçirdir, onun çıxarışını da çıxarır, verir sizə. Tex pasportunu da, o vəsiqəsini də verir sizə. Belədir. Bu da bir yoldur, leasing əməliyyatıdır. Yaxud başqa bir yolla, nisiyə müəyyən müddətlərlə, müəyyən müddətdə müəyyən hissələrlə nisiyə verir. Misal üçün, maşın istəyirsiniz, bayaqki misalda, bankdan maşın istəyirsiniz. Maşın krediti, yenə də 10.000 verməlisiniz, götürməlisiniz, 12.000 verməlisiniz, gedib maşın satılan şirkətdən 10.000 manat almalısınız. 2.000 də əlavə hara verməlisiniz banka. Bu işi görmür. 10.000 manat nağd olaraq şirkətdən özü alır, sizə satır 12.000-ə. Siz ayda ona 1.000 manat verirsiniz. 12.000-ə nisiyə satırsınız. Həmin Allah təbarək və təala buyurub, Əhəllallahul beyə və harraməl riba. Beyi halal edib, ribanı haram edib. Burada bey ilə, yəni alverlə məsələni həll edirsiniz. Çox rahat. Bəs İslamın bu gücü var, İslamda bu müqavilələr var ki, biz bu işləri rahatlıqla aradan aparaq. Bəs nə üçün etmirlər? Bəli, əvvəldən belə bir qanun qoyulub. Ki, bəli, bankın işi kreditdən, bankın mahiyyəti kredit alıb kredit verməkdən, depozit alıb kredit verməkdən ibarətdir və vəssalam, bu da rahatdır deyə müxtəlif müqavilələrə ehtiyac olmasın. Yalnız, bəsit bir müqavilə ilə bütün işlər həll olunsun deyə bu işi görürlər. Amma bizim qarşımızda böyük dini problemlər vardırsa, bu müqavilələr onu aradan apara bilir. Və müxtəlif yollar vardır ki, cüman edirəm ki, yəni bu qədər
təkliflərlə elə bilirəm ki, biz bəhsləri həll edə bilərik. Həmçinin, yəni çox, yəni bankın zəngindir işləri. Bundan ibarət deyil, müxtəlif yolları vardır ki, müxtəlif yollarla biz edə bilirik bankı riba məsələsindən azad edək və bank ribasız olaraq nə etsin? Müştərilərin ehtiyaclarını ödəsin. Burada bir sual yaranır. Ki bəzən yəni bank nədir? Bank iqtisadiyyatın bir mühərrikidir həqiqətən. Böyük bir mühərrikdir. Və bank müştərilərinin bütün ehtiyaclarını təmin etməlidir. Yaxşı, bir qrup insanlar müəyyən proyektlərə ehtiyacı var, banka müraciət edir. Deyək ki, cualə əqdi ilə bankdan pul götürür, riba məsələsi bitir. Bunu başa düşdük. Bir qrup insanlar vardır ki, maşına ehtiyacı var, nisiyə müəyyən müddətlərdə verməklə, alverlə bunu həll etdik. Bir qrup insanlar var, evə ehtiyacı var, leasing əməliyyatı ilə bunu həll etdik. Bir qrup insanlar da var ki, cehiz almalıdır. Bunu da biz nisiyə həll edə bilərik. Misal üçün, gəlir siyasin verir, mənim qızımın cehizi, misal üçün, 20 min manat tutur. Bank 20 min manatlıq. Bu gəlib 20 min manat bankdan borc alsın, gəlsin qızına cehiz alsın. Üzərində də bir 2000, 3000 verməlidir. Bank gedir 20 min manatlıq bunun cehizini alır, özünə mülk edir, özünə mal edir, satır bu. Qızın atasına nisiyə 1 ilə, 2 ilə, 3 ilə müəyyən faizdə çəkir pulun üzərində. Yəni satır, baha satır. Eybi yoxdur. Faiz çəkmək, alverdə eybi yoxdur. Mən bu kitabı sizdən, sizin üçün deyirəm, mən bu kitabı alıram, 10%-la satıram sizə. Yəni bu nə deməkdir? 100 manata alsam, 110 manata satıram sizə. Bunun heç bir işqalı yoxdur. Faiz söhbəti yoxdur ki, riba əlavə deməkdir. İstər, əgər borcu olmasa, riba deyil, adın faiz qoyursunuz, hər nə qoyursunuz qoyun. Borc olsa ribadır, adın faiz qoymasanız da yenə də ribadır. Bir salavat da olsa yenə də ribadır. Dedik bəhslərimizdə. Bəs bank bu iş görür. Amma söhbət buradadır ki, bəzilərində də həqiqi ehtiyac var ki, bunu biz həqiqətən bank bu yollarla onun cavabını verə bilmir. Məsələn, siz təsəvvür edin, bir nəfərin ehtiyacı var, kiçik ticarətə ehtiyacı vardır. Kiçik ticarətə ehtiyacı vardır. 200 manat, 300 manat, 500 manat buna ehtiyacı var. Burada nə? Artıq bank müzaribə bəhsinə daxil olmur. Yaxud gəzməyə gedir buna, təsəvvür edin ki, bir 100 manat, 200 manat pul lazımdır. Misal üçün. Yox da elə bir məsələdir ki, bu lazımlıq kredit götürsün, işi kreditliyidir. Borc olmalıdır. Başqa müqavilələr buna sərf etmir. Bankın bir çox alimləri nəzərində buna da yolu vardır. Və bank yəni bank kimi fəaliyyət etmək üçün qazancsız bunlara xidmət etməlidir. Vacibdir ki, xidmət etsin. İndi deyəcəm, bank bəzi yerlərdə öz zərərinə də olsa bu işi görməlidir. Nə üçün? Çünki başqa yerdən, yəni bank, biz krediti bankdan aldıqdan sonra bank başqa yollarla qazanmalıdır. Başqa yollarla qazanmaq üçün də bir bank olmalıdır. Bankın da bir hissəsi kredit olmalıdır. Kreditdə mənfəət etməsə bəzilərinə kredit verməlidir, hətta faizsiz. Amma faizsiz təbii olaraq bir sıra istehlaklar var, bir sıra istifadələr var, bir sıra aradan getmələr vardır ki, bank onun bir çox müştəridir buyurur faizini ala bilər. Misal üçün, bank işçiləri gəlib, burada kiminsə pulunu kiməsə verir, öz pullarını ki vermir. İşıq pulu var, su pulu var, icarə pulu var, müəyyən bir maliyyələr var. İstər istəməz bu işlərdə, elə deyilmi? Müəyyən bir maliyyələr var. Bank, məsələn, əgər bu pulu riba ilə versəydi sizə, 1 milyon verib 15%-la, 12%-la sizə ribaya verəcəkdirsə, amma burada 1 milyon verir 2%-la. Amma bu 2% nədir? Kreditdə verir 2%-la. Buyurlar ki, 2% zəhmət haqqıdır. Xərcdir həqiqət. Nəinki zəhmət haqqı bu mənaya ki, yəni mən ki bu bankı işlədirəm, mənim fəhlələrim var, mənim təmizlik edənlərim var, mənim işıq pulum var, mənim maşın pulum var, bunların pulunu alıram sizdən. Buyururlar, işqal yoxdur. Dəlil də bundan ibarətdir. Misal üçün, siz təsəvvür edin, məndən pul istəyirsiniz ki, filan kəs mənə pul ver. Mən də 15 kilometr kənardayım. Nə qədər istəyirsiniz? 200 manat məndən borc pul istəyirsiniz. Mən deyirəm, verirəm. Ribasız da verirəm, havayı da verirəm. Lakin pul evdədir. Maşın pulumu ver, mən gedim evdən 200 manatı gətirim. 2 manat maşın pulu alıram sizdən, verirəm maşını gedirəm, 200 manatı gətirib verirəm sizə. Burada düzdür 200 manatı sabah alacağım, 2 manat da sizdən aldım. Amma bu 2 manatı mən qazanmadım, 2 manat maşının xərci idi. Maşının, necə deyərlər, yanacağının xərci idi və ya deyək ki, sürücünün pulu idi, başqalarının zəhmət haqqı idi, istehlak idi. Bu qazanc deyil,
Bu rivayet budur ki, kullu qarzın yecurru menfaat. Her qarz, her borc iki menfaat çekir. Bu menfaat çekmedi. Burada mən menfaatsiz verdim, yalnız mən burada xərc pulunu aldım. Buyururlar, bunun da işgalı yoxdur. Növbəti dərsimizdə daha ətraflı söhbət edəcək. Diqqətinizə görə təşəkkür edirəm. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu. Bihamdikə ya ilahi bədətə qavli və cittükə fadiən rabbi fəkulli fəilləm təafu ən ذنبي فمن لي